Cavad İskəndərli kimi insanlar hansısa xarici qrantlar qarşılığında öz cinayətkar fəaliyyətlərini həyata keçirirlər. Bu yol verilməzdir. Şübhəli şəkildə Fransada siyasi sığınacaq almış birinin Azərbaycanın ən eybəcər formada təhqirinə qarşı həmişə etiraz etmişik və bundan sonra da etiraz edəcəyik. Bu sözləri açıqlamasında millət vəkili Elmira Axundova deyib. Deputat bildirib ki, Cavad İskəndərli kimi insanların giriş çıxışlarını açıqlamalarında heç bir sağlam tənqid yoxdur. Bu şəxsin ancaq təhqir, böhtan, aşağılama və millətə qarşı açıq-aşkar təhribatlarının şahidi oluruq. Onun kimlərinin intellektual səviyyəsi ancaq təəssüf doğurur. İnsanları zorakılığa və terrora çağırmaq nəinki demokratiya normalarına, eləcə də beynəlxalq qanunvericiliyə ziddir. Buna görə də hesab edirəm ki, ilk növbədə hüquq mühafizə orqanlarımız həmin şəxs barəsində hüquqi tədbirlər görməli, onun cinayət fəaliyyəti haqqında lazımi məlumatlar və sənədlər toplayaraq Fransanın hüquq mühafizə orqanlarına göndərməlidirlər.